Ermənistan rəsmi orqanlarının açıqladığı məlumat yalanın növbəti əlamətidir. Ermənistan münaqişə ilə bağlı öz addımlarında xüsusilə Ermənistan-Azərbaycan dövlət sərhədini misal gətirərək belə bir rəy formalaşdırmaq istəyir ki, güya Azərbaycan Ermənistan ərazisinə hücumlar edir. Halbuki bu yalandır. Bütün hücumlar Ermənistan tərəfindən törədilir və bunun kifayət qədər sənədləri var. Video, foto sənədləri var. Bütün müstəqil ekspertlər bunu təsdiq eləyə bilər. Atəşkəsi ilk olaraq kimin tərəfindən pozulmasını müəyyən edən, beynəlxalq aləm tərəfindən qəbul edilən qaydalar, təsirlər olsun ki, mövcud deyil. Hər hansı cihaz və ya ölçü aləti də mövcud deyil. Təmas xəttinin hər hansı nöqtəsinə beynəlxalq neytral müşahidəsinin yerləşdirilməsi hazırki məqamda hüquqi və digər səbəblər üzründən də mümkün deyil. Cəbhə xəttində xeyli manipulyasiyalara, yalancı hərbi hərəkətlərə, yalancı atəşlərə, hərbi əməliyyatlara yol verilə bilər ki, nəticədə müəyyən etmək mümkün olmayacaq atəşin kim tərəfindən pozulduğunu. Bu məsələ ilə bağlı hər hansı video görüntülər də kifayət deyil. Yeganə inandırıcı faktor müşahidəsi o faktor ola bilər ki, bu da sonralar tərəflərin bir-birlərini sürəkli şəkildə ittiham etməkdən çəkindirməyəcək. Yəni tərəflər bir-birlərini ittiham edəcəklər kimdir birinci atəşi pozan, kimdir pozmayan, yəni bunu bilmək çətin olacaq. Beləliklə, Azərbaycan prezidentinin məsələnin aydınlaşdırılmasının ekspertlərin üzərinə buraxmasının əslində nə hüquqi, nə informativ əsası var. Ciddi təklif kimi də qəbul edilə bilməz, çünki həyata keçirilməsi mümkünsüzdür. Sadəcə söz xatirinə deyilmiş söz kimi qəbul edilə bilər.